Salamlayıram herkesi. Bugün buraxılış imtihanına düşə biləcək sual tiplərinin izahına baxacağıq. Vaxt itirmədən ilk sualla gəlin başlayaq. Deməli, ilk sual üstü bərabərsizliklər mövzusundandır. 5 üstü 2x plus 1 böyükdür. 25-in yerinə yazaq 5-in kvadratı üstü bərabərsizliklərdə. Əgər əsas 1-dən böyükdürsə, bu zaman bərabərsizliyin işarəsi dəyişilmir. Yəni, A üstü X, A üstü Y şərti də A 1-dən böyükdürsə, bu zaman X də Y-dən böyük olar. Yəni, 2X plus 1 böyükdür 2-dən. 2X böyükdür 2-dən 1 çıxmaqla 1-dən. X də böyükdür 2-də 1-dən, yəni 0,5-dən onluq kəsirlə verilərsə, onluq kəsirlə deyil, adi kəsirlə verilib cavablar. Deməli, 2-də 1-dən müsbət sonsuzluğa qədər. Doğru cavab Y variantı. Növbəti suala baxaq. Kubun bir üzünün sahəsi 10 cm kvadratıdırsa, səhtinin sahəsini tapın. Deməli, kubun hər bir üzü kvadrat olduğundan, tam səhti 6 dənə kvadratdan ibarət olduğundan, S tam bərabərdir 6A kvadratı. Yəni, bir üzü də A kvadratı 10-dursa, 6-ya vurmaqla 6 vurulsun 10-dan tam səhətin sahəsi 60 cm kvadratı olar. Əgər bizdən yan səhətin sahəsi istənilsəydi, bu zaman kubun 4 dənə yan səhəti olduğundan A kvadratını 4-də vurmaqla, yəni 4-də ona vurmaqla 40 alardıq. Amma tam səhət istənilir. Doğru cavab Y variantı. Növbəti sualımıza baxaq. A-n bərabərdir 4-n plus 7 düsturu ilə verilmiş ardıcılığın ikinci həddini tapın. Hansı hədd istənilirsə, n-in yerinə həmin ədədi yazaq. N 2 olarsa, 4 vurulsun 2 plus 7-dən həddimiz 15-ə bərabər olar. Yəni, ikinci hədd 15-dir. Növbəti. Uzunluğu 40 cm olan düz xətt parçası hər hansı düz xəttlə 60 dərəcəli bucaq əmələ gətirir. Bu parçanın həmin düz xətt üzərindəki proyeksiyasını tapın. Deməli, dənə düz xətt parçası götürək. Uzunluğu 40 cm olan düz xətt parçası olsun. Hər hansısa bir düz xəttlə 60 dərəcəli bucaq əmələ gətirərsə, 40 cm-lik bir düz xəttimiz var. Bu parçanın həmin düz xətt üzərindəki proyeksiyası bir hündürlük. Həmin düz xəttdən digər düz xəttdə bir hündürlüyü indirək. Bu zaman burada 30 dərəcəli bucaq əmələ gəlir və 30 dərəcəli bucaq qarşısındakı katet hipotenuzun yarısından 20, 60-ın qarşısı isə 20 kök altında 3 cm olar. Bizdən istədiyi həmin parça üzərindəki proyeksiyadır. Yəni, proyeksiya bu hissə sayıldığından doğru cavab 20 A variantı. Növbəti sualda funksiyanın təpə nöqtəsi hansı rübdə yerləşir? Deməli, gəlin parabolan çəkmək üçün koordinat sistemini quraq. Düz xəttin funksiyanda doğrusu təpə nöqtəsinin apsisi x0 bərabərdir. Adətən kitablar mn nə də işarə edir? M yazaq. Bərabərdir mənfi b bölünsün 2a-dan. Birinci həddimiz mənfi 2, ikinci hədd mənfi 8, sərbəst hədd isə 3-dür. Mənfi, mənfi 8 bölünsün 2 vurulsun mənfi 2-dən. 8 bölünsün mənfi 4-dən parabolanın təpə nöqtəsinin apsisi mənfi 2-dir. Ordinatı, yəni ən böyük qiymət sayılacaq buradakı mənfi 2 vurulsun. Mənfi 2-nin kvadratı minus 8 vurulsun mənfi 2 plus 3. Yenə yazdığımız zaman mənfi 8 plus 16 plus 3, yəni 11. Deməli, haradasa 2, daha doğrusu 2 yox, mənfi 2 aldıq biz. Mənfi 2, 11. 11 də burada bir yerlərdə qeyd edim. Baxın, haradasa parabolanın təpəsi buralarda bir yerdə yerləşəcək. Təpə nöqtəsini artıq sürübdə olduğunu görürük. Apsisi mənfi ordinatı müsbət olan rüb ikinci rübdür. A variantı doğrudur cavab. Ancaq başqa suallar da verə bilərlər bu sual üzərindən. Y oxu ilə kəsişdiyi nöqtə. Baxın, sərbəst hədd 3-dürsə, deməli Y oxunda həmin nöqtə də
kəsir. Eskamatik quracağım sizler için. Baxın, qolları aşağı olan belə bir parabolamız var ki, bu parabolada ən böyük qiymət mövcuddur ki, çünki A'sı mənfidir. Qollar aşağı olduğundan ən böyük qiymət var və bu funksiyanın dedim buradan ki, ən böyük qiymət 11'dir. Qiymətlər çoxluğu, yəni y, y bərabərdir, daxildir. Mənfi sonsuzluqdan 11'ə qədər. 11'də daxil olmaqla. Növbəti sual. X bölünsün, y bölünsün, z 7'də 1, 3'də 1 və 21'də 1 ilə mütənasibdir. Deməli, 7 ilə, 3 ilə və 21 ilə tərs mütənasibdirsə, baxaq görək hansı ədədlərlə düz asılı olacaq. 7-yə 21-ə və 3-ə ortaq məxrəc 21 olarsa 3-ə, ikinci kəsri 7-yə, sonuncu isə 1-ə vurduğumuz zaman 21-də 3, 21-də 7 və 21-də 1. Və buradan görürük ki, x 3 ilə düz mütənasibdir, 3k deyək, y 7 ilə düz mütənasibdir, 7k deyək. Z-imiz isə 1 ilə, yəni K desək, mütənasib oldu. Artıq X gördüyüm yerə 5 vurulsun verilən tənlikdə. X-in yerinə gətirib 3K yazaq. Çıxılsın 2 vurulsun Y yerinə 7K plus Z yerinə isə 1K. Bərabərdir 16. 15K çıxılsın 14K plus 7K bərabərdir 16. 2K bərabərdir 16-dırsa, K buradan tapılır 8. Bizdən istədikləri Y-dir ki, 7-ni 8-ə vurmaqla doğru cavab alırıq 56. Növbəti sualda, bərabər yanlı trapesiyanın daxilinə çevrə çəkilmişdir. Oturacaqları 4 və 16 cm-dir. Öncə çevrəni çəkək. Xaricində bir bərabər yanlı trapesiya quraq. Bu şəkildə A, B, C, D. Çevrə xaricində trapesiya və yaxud da trapesiya daxilində çevrə varsa, şərtimiz qarşı tərəflərin cəmi bir-birinə bərabər olmalıdır. Yəni A plus B bərabərdir C plus D-yə. Və qarşı tərəflər də bərabər olduğundan, yan tərəflər bərabər olduğundan, çünki məsələ bizə trapesiyanın bərabər yanlı olduğunu deyir, oturacaq 4 və 16 oturacaqlar daha doğrusu 4 və 16 santimetrdirsə, oturacaqların cəmi 20-dirsə, yan tərəflərin cəmi 20 olması üçün hər bir yan tərəfə 10 santimetr, 10 santimetr düşmüş olur. Daha sonra nə edək? Çünki çevrənin radiusunu tapmaq üçün biz öncə hündürlüyü tapmalıyıq və 4 bucaq trapesiyanın daxilində çevrə varsa, bu zaman hündürlük elə diametrin özünə bərabərdir. Diametrdə 2R olduğundan H bərabər olur hər zaman 2R-ə. Radiusu tapırıqsa, hündürlüyü yarıya bölməklə ala bilərik. Və biz də hündürlükləri indirək buradan B təpəsindən və C təpəsindən K və M nöqtələri qeyd etdim. O zaman B, C-də, baxın, burada bir düzbucaqlı yarandı. K, M-ə bərabər olduğundan 4 cm olar və AK parçası ilə M, D parçası da bir-birinə bərabər olduğundan 16 çıxılsın 4, bölünsün 2. 6, 6. 6 cm, 6 cm düşdü. BK'da istər Pifagor teoremi ilə, istərdirsə də Pifagor ədədlərini əzbər bilən şagirdlər birbaşa ədədi yaza bilərlər. Mən tam açıq göstərəcəm sizlər üçün. BK kvadratı bərabərdir. 10 kvadratı çıxılsın 6-nın kvadratı. Yəni, 100 çıxılsın 36-dan 64, BK da buradan olacaq 8. 8, 8. Hündürlər bir-birinə bərabərdir. Artıq hündürlük tapıldısa, 2R bərabərdir 8-ə, R də buradan bərabər olur 4 cm. Doğru cavab Y variantı. Növbəti sualda Z bərabərdir A plus B kompleks ədədinin argumenti pi bölünsün 3 olarsa,
Z1 bərabərdir. Mənfi kök 3 A plus B İ kompleks ədədinin argumentini tapın. Gəlin bunu koordinatlar sistemi üzərində izah edim. Əgər argument pi bölünsün 3-dürsə, yəni x oxu ilə 60 dərəcəli bucaq əmələ gəlibsə, burada 60 dərəcə var, çünki pi bölünsün 3 60 dərəcədir. A-nı bu isə B olsun. A, B kompleks ədəd üçün. Bu da 30 dərəcədirsə, 30 dərəcəli. Gəlin biz bir qəbul edək qarşısını. Bu zaman 60-ın qarşısı kök altda 3. Kompleks ədədin modulu isə 2-yə bərabər olar. Çünki 30 dərəcəli bucaq qarşısına katet hipotenuzun yarısına bərabər olurdu. A, 1, B isə kök 3 olduğundan gətirib yerinə yazsam. A'nın yerine 1, B'nin yerine kök altta 3 yazar. Deməli, Z 1 beraber olur. Mənfi kök altta 3. Üstüne gerek kök altta 3 İ. Yeniden başka bir koordinat sistemi çekeyim. Absisi mənfi, ordinatı müsbət. Bəli, həqiqi hissəsi mənfi, xəyali hissəsi müsbət. Bu yerleşecek ikinci rübdə. Belə bir şəkil çektim. Kök altta 3, kök altta 3. Yəni eynidir. Belə deyək, məsafələri. Bu zaman mənfi kök altta 3. Kök altta 3 olduğundan deməli aradakı məsafələr eyni olduğundan burada sanki bərabər yanlı bir düz bucaq, quş bucaq yaranır və 45-45 dərəcəli üç bucaq var burada. Bizdən istədiyim bu kompleks ədədin argumentidir. Argument istərsək, baxın, burada 180 dərəcədir. 180-45 ilə və yaxud da ki, bu bucağı götürməklə, baxın, 45 dərəcənin qonşusu deyək. 180 çıxılsın 45-dən, argument tapacaq 135 dərəcə. İkinci rübün bucağıdır. Elə növbəti sualda tənliyin köklər zəmini tapın. Surətdə ortaq vurub çıxartdığımız zaman bir açılış da əmələ gəlmir. Onun üçün surəti olduğu kimi saxlayıram. X kubu plus 4x kvadratı minus 8x bölünsün. Aşağıdan müxtəsər modüsturla ilə x minus 2, x plus 2 şəklində açarsa. Digər kəsirdə isə 2 minus x-dir. Mən istəyirəm ki, bu x minus 2 olsun. Bu zaman kəsirin qarşısındakı işarəni əksinə dəyişdim. Bərabərdir 0. Ortaq məxrəc. X minus 2, x plus 2 olduğundan x minus 2, x plus 2-ni götürək. Birinci kəsiri 1-ə vurmaqla, ikincini isə x plus 2-yə vurmaqla sadələşdirsək. X kubu plus 4x kvadratı minus 8x minus x kvadratı minus 2x bərabərdir 0-a. Çox uzatmağa ehtiyac yoxdur. Artıq kəsiri az da olsaq sadələşdirdik və kəsirin qiymətinin 0 olması üçün məxrəc 0-dan fərqli. Gəlin şərti yadımıza salaq. A bölünsün, B kəsir o zaman 0-a bərabər olur ki, surət 0 olsun. Məxrəc isə 0-dan fərqli bir ədəd olsun. Və biz məxrəci 0-dan fərqli etsək, x bu zaman 2-dən və mənfi 2-dən fərqli ədədlər olmalıdır. Daha sonra sürəti sadələşdirək. X kubu plus 4x kvadratı x kvadratı çıxdığımız zaman alınacaq 3x kvadratı minus 10x. X-i mötərizə xaricinə çıxardaq. X kvadratı plus 3x minus 10 bərabərdir 0-a. X buradan 0-a bərabərdir və digər mötərizənin də içərisini 0-a bərabərdək. Kökləri alaq, plus 3x minus 10 bərabərdir 0. X şəklində 5, 2, 5-ə müsbət 2-ə mənfi yazdığımız zaman x plus 5, x minus 2 bərabərdir 0. X buradan mənfi 5, ikincidən isə 2 tapılacaq. Uşaqlar da diqqət etmədikləri üçün 3 kök götürürlər ki, tənliyin 3 kökü var. Ancaq biz burada qeyd etmişik ki, tənliyin
kökleri 2 ve mənfi 2 olabilmez. Ona göre burada 2 kenar köktür. Yani bize lazım değil. 2 tane kök oldu. 0 ve mənfi 5. Həmin köklərin cəmi isə mənfi 5'e beraber olur. Böyle bir həndəsə sualı var. Paleogramda AM beraberdir MB'ye. AMCD sahəsi 12 olarsa paleogramın sahəsini tapaq. Gəlin biz buradan bir diagonal çəkək. A və C təpəsini birləşdirməklə. Baxın, ABC üç bucağında MC mediandır. Median da tərəfi yarı bölməklə yanaşı, onu sahəcə bərabər iki figura, üç bucağa ayırır. Yəni SS. Və paleogramın da diagonalı özü paleogramı sahəcə bərabər 2-3 bucağa ayırdığından burada 2S-dirsə, ACD figurunda sahəsi 2S olacaq. Və iştirəklənmiş isə də baxın S və 2S, yəni 3S, 2S bərabərdir 12-yə, 3S 12-dirsə, S buradan 4-dür. 4 cm kvadrat belə deyək. Bizdən istədiyi paleogramın sahəsidir A, B, C, D. 4S'dir. S'in yerine 4 yazdığımız zaman sahə 16 cm kvadratı olar. Doğru cevap B variantı. Çox sadə bir sual. B'nin içərisində 14, 16, 20, 24, 28, 32, 36 çoxluğunun neçə elementi 8'ə qalıqsız bölünür? 16, 24, 32. Doğru cevap 3 dənəsi. Növbəti sual tənliklər sistemində bağlıdır. Bəzən uşaqlar bu sistemdə tək-tək x və y tapır, sonra gətirib yerinə qoymağa üstünlük verir. Ancaq biz soruşulana baxsaq ki, bizdən nə tələb olunur və bu bir müxtəsər vurma düsturu ilə açıldığı zaman 3x-3y, x+3y gəlir. Və artıq x-3y-də, x+3y-də sistemdə bizə verilmişdi cavabları. Fərqi 1, cəmi isə 7 idi. Və onların da hasil oldu. 7, doğru cavab, Y variantı. Növbəti sual. Kök altda 25'in kubu plus 5 vurulsun. Kök altda mənfi 3 üstü 6 ifadəsinin qiymətini hesablayın. Baxın, 25 5'in kvadratı olduğundan 5 üstü 2 üstü 3. Üstə gələk, 5 vurulsun. Baxın, burada dərəcədə 2 var və dərəcə ilə qüvvət cüt olduqda kök altı ifadədən həmin ədədin əksi çıxır. Yəni 3 üstü 2 ilə də 6 ixtisar gedir. 3-ün kubu. Burada da kök altda 5 üstü 6 edir. Və 27-ni də 5-ə vurduğumuz zaman, çünki 3-ün kubu 27-dir. 27 5-ə vuruldu, 135. Yenə də müsbət ədəddir. Kökün dərəcəsi də qüvvətli cüt olduqda ilə həmin ədədin özü olduğu kimi çıxır. 5-in kubu plus 135-dən 5-in kubu 125 plus 135. Nəticə 260 olur. Trigonometriyə ilə bağlı bir sual. Sinus pi bölünsün 6. Yəni 30 dərəcədir ki, sinus 30 dərəcədə alır. 2-də 1 sinus 4 pi bölünsün 7 sinus 3 pi bölünsün 7. Çıxılsın. Kosinus pi bölünsün 3. Yəni 60 dərəcədə alır. Yenə də 2-də 1 qiymətini. Kosinus 4 pi bölünsün 7. Kosinus 3 pi bölünsün 7. Gəlin, mənfi 2-də 1-i kənara çıxar da. Bu zaman kosinus 4 pi bölünsün 7. Çünki kosinusların düsturu var, ancaq birinci sinus gəlir. Buna görə mən də istədim mənfini kənara çıxartmaqla birbaşa düstur açılışını görə bilək. Çıxılsın. Sinus 4 pi bölünsün 7. Sinus 3 pi bölünsün 7. Bərabərdir. Mənfi 2-də 1. Yadınıza salım ki, kosinus alfa, kosinus beta. Çıxılsın sinus alfa. Sinus beta bizə verirdi sinus, kosinus argumentlərin cəmindən, yəni kosinus alfa plus betanı. Kosinus argumentlərimizin biri 4,
pi bölünsün 7'dir. Diğeri ise 3 pi bölünsün 7'dir. Mənfi 2 de 1 koysunuz. Argumentların cəmi 7 de 7 pi'den 1 pi qalacaq. Sardan sonra pi ədəd oxunda solda yerləşir. Koysunuz pi'de, yəni 180 dərəcədə alır. Qiyməti ən kiçik olur. Mənfi 1. Mənfi 2 de 1 mənfi 1'e vurulduğu zaman nəticə olur 2 de 1. Onluq kəsirlədə 0,5. Növbəti sual 35 üstü A bərabərdir. 7 üstü A çıxsın. 7 üstü A minus B olarsa 49 üstü 2A'da B'ni hesablayın. 7 üstü A'nı 35 üstü A'nı 7 üstü A vurulsun. 5 üstü A şəklində qruplara ayıraq. 7 üstü A minus B'ni isə 7 üstü A bölünsün. 7 üstü B şəklində ayırmaq istəyirəm. Bu zaman hər tərəfi 7 üstü A'ya böldüyümüz zaman 5 üstü A vurulsun. Belə deyək, 5 üstü A bərabər olur. 1 bölünsün 7 üstü B'yə. Yəni 7 üstü mənfi B'yə. Və yaxud da bizə əgər 7 üstü B lazım olsa, bunlar bir tərs oldu. Çünki hasilləri 1'ə bərabərdir. 5 üstü mənfi A'yə. 49'un da yerinə axtardığımız sualda 49'un yerinə yazıram. 7 üstü 2'də B bölünsün 2A. Qüvvətin qüvvətini tapdıq da qüvvət üstləri vurulurdu. Və buradan 2'lər ixtisar gedir. 7 üstü B bölünsün A. Bu necə yaza bilərik? 7 üstü B'də 1 bölünsün A şəkildə qruplara ayırdım. Və 7 üstü B'nin artıq qiymətini baxın burada tapmışdım. Gətirib 5 üstü mənfa yazsam, 5 üstü mənfa vurulsun, A'da birdən alar ixtisar gedir, qalır 5 üstü mənfi 1, 5'de 1, yəni 0,2. Növbəti sual bərabərsizliklə bağlıdır. 2x minus 1, kiçikdir, bərabərdir, 3 bərabərsin, tam həllərinin cəmini tapın. Modulu 3'dən kiçik ədədlər yerləşir. Ədəd oxunda mənfi 3 ilə 3 aralığında. Hər tərəfin üzərinə 1 əlavə edək. 1 əlavə etdiyimiz zaman alırıq ki 2x. Bu zaman mənfi 2 ilə 4 aralığında yerləşir. Hər tərəfi 2'ye böldüyümüz zaman isə artıq x'in mənfi 1 ilə 2 aralığında yerləşdiyini görürük. Bu aralıqda yerləşən tam ədədlərimiz mənfi 1, 0, 1 və 2-dir ki, onların cəmi də 1-lər islah gedir, qalır 2. Y bərabərdir, mənfi 6-da 1 ln, mənfi 3x olarsa, sonra məni tapıb yerinə mənfi 24-də 1 yazacaq. Deməli, Y üstü xətti, yəni törəməsi. Mənfi altıda bir sabitimizdir, buna toxunmuram. Elinin törəməsi 1 bölünsün mənfi 3x və 1 də mürəkkəb funksiya olduğundan mənfi 3x'in törəməsi mənfi 3'ün özü. Və mənfi 3'lər ixtisar gedir. Nəticədə mənfi, belə deyək, 1 bölünsün, mənfi yuxarı, tabi yaxşısı budur. Mənfi 1 bölünsün 6x qaldı. Və biz də tapdığımız, bura x'da qeyd edə bilərik. Törəmədə x gördüyümüz yerə mənfi 24'də 1 yazsaq, mənfi 1 bölünsün, 6 vurulsun, mənfi 24'də 1. Mənfini, mənfini yaxşıca burada ixtisar edək, müsbət edir. Nəticədə 1 bölünsün, 4'də 1 qalır və 4'də 1'in də tərsi olacaq 4. Y bərabərdir bir mənfi 3A kvadratı plus 18A plus 1 ifadəsinin ən ifadəsi A'nın hansı qiymətini ən böyük qiymətini alır. Belə deyək, Y bərabərdir mənfi 3A kvadratı plus 18A plus 1 köçürdüm. Mən mənfi 3 əgər kənara çıxartsam, mənfi 3 kənara çıxardıram A kvadratı minus 6A. Burada çatışmayan ədəd nədir bir açılış olması üçün? Plus 9. Biz əslində 9'u yox. Misala, mənfi 27'ni əlavə etdik. Çünki mənfi 3'ü 9'a vurmaqla. Mənfi 27'ni əlavə etdiksə və üzərinə müsbət 27 əlavə etməliyik. Plus 1.
Yani bu böyle olurdu ki -3a kare plus 18a minus 27 plus 27 plus 1. Bakın bu 3 had bizde aşağıda yazdığım açılışı verir. O da beraberdir. Mənfi 3 vurulsun. A minus 3 yum kvadratı plus 28. Ve bu ifadede biz A'nın yerine eğer 3 yazarsak həmin ifadənin en büyük kıymeti çünkü 3 yazdığımız an örtərdən sıfıra çevrilir ve ifade en büyük kıymetini alır 28. Növbəti sualda şəkildəki fiqurun perimetrini hesablayın. Bizə verilən yalnız AB uzunluğudur ki 17 və BC uzunluğudur ki 15 olarak verilir. Fiqurun perimetrini tapmaq üçün bütün kənar tərəflər toplanılmalıdır. Baxın, buraya bir hərflər yazım. M, N, K, L, bu da olsun. Buradaki SM, NL ve DK parçalarının uzunlukları cəmi tek tek birleştirirse elə AB uzunluğunu verir. Çünkü qırıq qırıq xəttlə göstərim. Baxın, uzatdığımız zaman həmin parçaları SM, LN ve DK uzunluğu ilə 17 santimetredir. Həmçinin LM, DN ve AK parçalarının uzunluğu da yani bu düz bucağında böyle de eni olan 15 santimetre beraber L, M, D, N ve AK beraberdir 15'i. Ve bu figurun perimetri bu küçük taraflarının uzunlukları cəmi artık belli de biri 17, diğeri 15'dir. Bir tane 17 ve 15 de burada var. Demek ki perimetir beraberdir. 2 vurulsun 17 plus 15'ten 32'ni 2'ye vurmakla 64 santimetre olur. Diyagramda poligramın tepe noktalarından yani üçünün koordinatları verilir. Yani biz bir poligram kurak. Demek ki A tepesinin koordinatları baxırıq ki 2 4'dür. 2 4. B tepesinin koordinatları 4 7. C tepesinin koordinatları birinci x'i qeyd etməliyik. 8 və 7'dir. C 8 və 7. CD tərəfinin orta nöqtəsinin koordinatlarını tapın. D tərəfinin tepesinin koordinatları bəlli deyil. Baxın, belə bir paralel köçürmə de edə bilərik. Veya da qarşı tərəflər bərabər olduğundan, yəni BC ilə AD'ye bərabər olduğundan, baxın, 4 nöqtəsi 8'e keçid edirsə, 4 vahid artdı və 2 nöqtəsi də 4 vahid artarsa, 6'ya keçər. Daha sonra 7 nöqtəsi, baxın, yenidən 7 nöqtəsinə keçdi. Yəni, dəyişmədi ikinci koordinat. Bu zaman bu A'nın da ikinci koordinatı 4'dürsə, D'nin de koordinatı yeniden 4 olacak. 6, 4 noktasını keçdi. CD tarafının orta noktasının koordinatları. Orta noktanın koordinatlarını tapdıqda ne edirdik? Uyğun koordinatları toplayıp yarıya bölürdük. Yani 8 ile 6'ını toplasaq 14, yarısı edəcək 7. Daha sonra 7 ile 4'ü toplasaq 11, yarısı edəcək 5, tam onda 5. Beləliklə 20 sualı izah etdim. Sualların ardını növbəti videoda izləməyi unutmayın.